Yaddaşımız bizə tanır ehsanı, hafizədir canlı tutan insanı, dilləndirər yatıb qalan vicdanı, faciədir insan qala bu tayda, vicdanı unudub qoya o tayda. Olan olub keçən keçib yox kimi, düşünmə çox, yara vurar ox kimi. Azımızı çoxu bildi çox kimi, ötən ötüb, geri döndü nə fayda, xatirində yandı, söndü nə fayda. Elə bilmə boşa keçdi ömrümüz, yana yana közə döndü kömrümüz, iki fərqli başqa-başqa dövrümüz, hər yiğidin dövrü vardır deyiblər, səbr eləsən, Allah yardır deyiblər. Hay-hayımız gedib, qalıb vayımız, ətrafa bax, aza gedir sayımız. Dünən vardı, bugün yoxdur payımız. Ucuz alıb, baha satan dünyadır. Bilmədinsə, səssiz atan dünyadır. Hər kəsənin yükü bəsdir özünə. Özgəsinin yükün vurma gözünə, el aləmin qınaq tənbəh sözünə, qail oldun özü bir yük, bir dərddir, dərdin də ki, üzü daşdan da sərtdir. Hamı deyir, dünya yalan dünyadır, üz astarı tərsə salan dünyadır, gülüb verən, söyüb alan dünyadır, biz deyən yox, bəlkə yalan biz idik, o günlərin qiymətini bilmədik. Əsrə bədəl ömrü yola salmışam, həyat məktəbində dərsim almışam, gah tez çatıb, gah da dərsdən qalmışam. Odur bəzən Allah verir boluna, verməyəndə verir sağım soluma. Nə olubsa olub şükür gələnə, həyat verir xətir hörmət bilənə, nə səhvi var sonda tapıb silənə. Bundan sonra qalan hər gün qazancdır, bu da bir cür köhnə qədim inancdır.